Buradasınız. Bugün 14-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı və 26-cı Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgiləri öz işinə başladı. Hazırda sərginin təşkil olunduğu Bakı Bu mərkəzindəyik və Kobiyanın icraçı direktoru Orxan Məmmədov və eyni zamanda Kənd Təsərrüfatı Naziri İnam Kərimov da hazırda buradadır, sərgiyə baxış geçirirlər. Onu xatırladım ki, hər iki tədbirdə koronavirus pandemiyası ilə bağlı yaranmış uzun müddətli fasilədən sonra ənənəvi formata keçirilən ilk sərgilərdir. Təmsil olunan sənaye sahələrinin peşəkarları da işgüzar əlaqələri bərpa etmək və yeni əlaqələr qurmaq, xabil akutal bazar məlumatlarını əldə etmək, eləcə də sərfəli müqavilələr imzalamaq üçün 2 il fasilədən sonra ilk dəfə yenidən bir araya gəlirlər. Qeyd edim ki, sərgilər Bakı Expo Mərkəzinin 2 zalını əhatə edir və hazırda da elə birinci zaldayıq. Cənab Nazir hazırda sərgiyə baxış keçirir və mən onu xatırladım ki, sərgi 10, 11, 12 iyun tarixlərini əhatə edəcək. Elə hazırda da biz özümüz də sərgi ilə tanış oluruq. Hatırladım ki, bu il Azərbaycan, Amerika Birləşmiş Ştatları, Almanya, Fransa, Hindistan, İran, İsrail, İspanya, İtaliya, Litva, Niderland və digər ölkələr, deməli, Yunanistan da təbii ki, daxil olmaqdır. Dünyanın 28 ölkəsindən 237 şirkət bu sərgilərdə iştirak edəcəklərini təsdiqləyiblər. Çatdıracaqlarım bu qədər idi. Bir daha xatırlatmaq istəyirəm ki, Bakı Expo Mərkəzindəyik və Bakı Expo Mərkəzində 14-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı və 26-cı Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgiləri təşkil olunub və sərgi 12 iyuna qədər davam edəcək. Mənim çatdıracaqlarım bu qədər.